Quba rayon sakini Emin Tosayev prezident aparatı qarşısında tək adamlıq etiraz aksiyası keçirib. O bildirir ki, atası Binəli Tosayev 2018-ci il 7 avqust tarixində Rəcəb Əzov adlı şəxsin avtomobilində olarkən yol qəzası nəticəsində ağır xəsarət alıb və 2019-cu il 19 noyabr tarixində vəfat edib. Emin Tosayev bildirir ki, Rəcəb Əzov qəzanı törədən şəxsin məsuliyyətə cəlb edilməsinin qarşısını aldığı üçün şəxsi Rəcəb Əzovu dəmiş mənəvi və maddi təzminatı ödəməsi üçün məhkəməyə verib. Emin Tosayev məhkəmədə qalib gəlsə də Rəcəb Əzov tələbləri icra etməyib və barəsində cinayət işi başladılaraq Ədliyyə Nazirliyinin istintaq şöbəsinə təhvil verilib. Vətəndaş 2 ay keçməsinə baxmayaraq ona məsələnin gedişatı ilə bağlı açıqlama verilmədiyini deyir. Təfərrüatlar video reportajda. Tosayev Emin Binəli oğlu, Quba rayonundan gəlmişəm. Hal-hazırda atam Tosayev Binəli Adimoviç 19 noyabr 2019-cu ildə dünyasını dəyişib. Onun dünyasını dəyişməsinin səbəbi də cavabdeh Əzizov Rəcəb Allahqulu oğludur. Avtoqəza nəticəsində atama ağır bədən xəsarətləri yetirib. Sağ ayağı amputasiya olunub. Quba rayon probasiya şöbəsi icra işini, məhkəmə hökmü qərarı icra elədi. Yəni cavabdeh bu icra əməlinə görə heç bir məsuliyyət daşımadı. Nəyə görə? Deyir ki, mən deyir məhkəmə hökm və qərarları icra etmirəm. Sonra Quba rayon probasiya şöbəsi hökmü və qərarı Ədliyyə Nazirliyinin istintaq şöbəsinə göndərdi. Ancaq hal-hazırda bu gün də gedmişəm Ədliyyə Nazirliyinin istintaq şöbəsinə. Heç bir məlumat vermirlər mənə. Bir neçə dəfə də Ədliyyə Nazirliyinin qarşısında etiraz elədim. Dedilər istintağa gedəcək, getdi. Ancaq istintaqdan bir nəticə yoxdur, bir məlumat yoxdur. Çünki cavabdeh özünə arxayındır, qohumlarına arxayındır. Rayon üzrə icra probasiya şöbəsi icranı yerinə yetirdi. Ancaq dedi ki, mən bundan nə pul ala bilmirəm, nə də ki, bu icra eləmir. Onu məhkəməyə təqdim elədi. Məhkəmə də ona 8 sutka həbs verdi. 8 sutka həbsdən sonra heç bir şey olmadı. Yəni bu qərəzli olaraq bu məhkəmə qərarı və hökmü icra etmir. O bir onun o 8 sutkadan sonra yenidən bir 3 dəfə inzibati məsuliyyət olur, sonra həbs verirlər adama. Yəni cinayət işi açılır. Bir dəfə oldu inzibati həbs. Ondan sonra cinayət işi başlandı. Asıl başlanı var. Hə. Artıq dediklərinə görə cinayət işi başlanıb, ancaq məlumat yoxdur. Nə bir dəfə çağırdılar istintağa, orada da ərizə götürdülər. Ondan sonra heç bir məlumat yoxdur. Yanvarın 28-dən 2028-ci ildə, 22-ci ildən istintağa qəbul olunub. Ucu 2-ci aya gəlir, ancaq istintaqda bir nəticə yoxdur. Mənə maraqlı olan budur ki, bu məhkəmə hökmü qərarları bu Əzizov Rəcəb nəyə görə icra eləmir? Bu kimdir? Onun oğlu Əzizov Fərid millət söhbət elədi. Yəni mən millətcə biz Axsıqa türküyük. Bu milliyyətçə Axsıqa türklərini gəlib Qubadan qovmaq fikri onda oldu. Sonra o bizi mənlə atamı öz günahı ola ola mənlə atamı məhkəməyə verib. Nəyə görə? Deyə biz bunların şəxsiyyətini və mənafiyini alçaltmışıq. Qubaro məhkəməsinə verdi. Məhkəmə onun şikayətini də qəbul eləmədi. Verdi apellyasiya şikayəti. Apellyasiya şikayətində şeyi qəbul eləmədi. Çünki səbəb odur ki, bunun atası cavabdeh ola ola 21.500 manat pulu ödəməsin deyənə o bizi şərliyərək məhkəmə bizi cərimə eləsəydi o bizdən kompensasiya tələb eləyəcəkdi. O kompensasiyayla da bu atasının pulunu bağlayacaqdı, raşut eləyəcəkdi. Cavabdeh şəxs Əzizov Rəcəb Allahqulu oğludur. Atamızı o vurubdu. Atam onun maşında olub avtoqəza nəticəsində. Xəsarətləri bütün atam alıb. Ancaq qarşı tərəf məsuliyyətə cəlb eləməyə o imkan verməyib. Qarşı tərəf vuran da zərər çəkmiş şəxs olub. Ancaq bütün öhdəliyi də Əzizov Rəcəb öz öhdəsinə götürüb. Bax, burada məhkəmə qərarları hamısı buradadır. Yəni, ancaq bu məhkəmə, bax, şeyin də Quba rayon polis şöbəsinin istintaq şöbəsinin qərarı var. Təqsirləndirməsinə dair. Bax, Əzizov Rəcəb Allahqulu oğlu. Hadisə olub 2018-ci ilin avqustun 7-si. Məhkəmə olub 2019-cu ilin yanvarın 24-ü Quba rayon məhkəməsinin hökmü var. Sumqayıt Apellyasiya Məhkəməsinin 12 aprel 2019-cu ildə qərarı var. Ancaq bu qərarları Ədliyyə Nazirliyinin İstintaq Şöbəsi icra eləmir. Səbəb nədir bilmirəm. Mən prezident aparatında ona görə gəlmişəm ki, Azərbaycan Respublikası prezidenti İlham Əliyevdən və Axsıqa türkü olduğuma, əslən türk olduğuma görə də Türkiyə Respublika prezidenti Rəcəb Tayyib Ərdoğanla artıq tərzə xahiş edirəm ki, bu məhkəmə hökmü və qərarı
düzgün icra olunsun. İstintak şöbəsinə tapşırılsın ki, icra olunsun. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.